Əziz həmvətənlər, 2025-ci il arxada qaldı. Bu ildə ölkəmiz üçün, xalqımız üçün uğurlu il olmuşdur. Azərbaycan xalqı sülh, təhlükəsizlik, əmin-amanlıq şəraitində yaşamışdır. Xalq iqtidar birliyi bizim uğurlarımızın əsas amilidir. Əminəm ki, qarşıdan gələn 2026-cı ildə ölkəmiz üçün uğurlu olacaq, ölkə qarşısında duran bütün vəzifələr həmişəki kimi uğurla icra ediləcəkdir. Bu il biz şanlı zəfərimizin 5-ci il dönümünü böyük fəxarət hissi ilə qeyd etmişik. 5 il bundan əvvəl Vətən müharibəsi zamanı əldə etdiyimiz tarixi zəfərimiz bizimlə əbədi olacaq. Azərbaycan xalqı bu qələbə ilə əbədi olaraq fəxr edəcəkdir. Biz 30 illik erməni işğalına son qoyduq, ərazi bütövlüyümüzü, suverenliyimizi, milli ləyaqətimizi bərpa etdik. Bu il zəfərimizin 5-ci il dönümünə həsr edilmiş hərbi paradda, ordu quruculuğunda son illər ərzində görülmüş işlərin bir hissəsi xalqımıza və bütün dünyaya nümayiş etdirildi. Son 5 il ərzində Azərbaycan Silahlı Qüvvələri böyük dərəcədə öz gücünü artırmışdır. Yeni silahlar və texnika ilə təchiz edilmiş bizim ordumuz bugün istənilən vəzifəni icra etməyə qadirdir. Biz son 5 il ərzində həm yerli istehsal olan silah və texnikadan istifadə edərək, eyni zamanda xaricdən aldığımız silah və texnikanı ordumuzun potensialına əlavə edərək öz hərbi gücümüzü böyük dərəcədə gücləndirə bildik. Silahlı qüvvələrimizin döyüş qabiliyyəti böyük dərəcədə artdı. Xüsusi təyinatlı qüvvələrin say tərkibi bir neçə dəfə artırıldı. Yeni yaradılmış komando qüvvələrinin say tərkibi minlərlə əskər və zabitdən ibarətdir. Biz yeni müharibəyə hazırlaşmırıq. Bizim üçün müharibələr arxada qaldı. Ancaq bugünkü dünyada hər bir ölkə ilk növbədə öz təhlükəsizliyi haqqında ciddi düşünməlidir. Bugünkü dünyada beynəlxalq hüquq normaları işləmir. Kim güclüdür, o da haqlı prinsipi. Əsas prinsip kimi bir çox ölkələr tərəfindən qəbul edilib. Bütün dünyada geniş miqyaslı silahlanma prosesi gedir. Belə olan halda biz hər an öz ərazi bütövlüyümüzü, suverenliyimizi, öz seçimimizi layiqincə müdafiə etmək üçün hazır olmalıyıq. Vətən müharibəsi dövründə hərbiçilərimizin peşəkarlığı, qəhrəmanlığı, fədakarlığı, xalqımızın yumruq kimi birləşməsi bizim qələbəmizi şərtləndirdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaqdır. Biz Vətən müharibəsindəki zəfərimizdən sonra yorulmadan bu zəfəri beynəlxalq və siyasi müstəvidə möhkəmləndirmək üçün və təsdiqləmək üçün çalışmışıq və buna nail olmuşuq. Bütün dünya bizim zəfərimizi qəbul edir və bizim haqlı olmağımızı əyani şəkildə görür. Ermənistan-Azərbaycan münaqişəsini həll etmək üçün mandat almış Minsk qrupu isə tarixin arxivinə göndərildi. Beləliklə, Qarabağ münaqişəsi artıq beynəlxalq gündəlikdən tamamilə silinmişdir. Zəfər çalmış ölkə kimi biz məğlub edilmiş Ermənistana sülh əlimizi uzatdıq. Bu da bizim uzaq görən
siyasətimizin təzahürüdür. Biz əbədi müharibə aparmaq fikrində deyilik. Bizim başqa ölkələrin torpaqlarında gözümüz yoxdur. Biz öz ərazi bütövlüyümüzü bərpa etmək üçün silahdan istifadə edərək BMT nizamnaməsi çərçivəsində, BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında öz suveren hüquqlarımızı təmin etmişik. Və cəmi 5 il Vətən müharibəsindən keçəndən sonra Ermənistanla paraflanmış sülh müqaviləsi bir daha xalqımızın böyüklüyünü və bizim siyasətimizin müdrikliyini göstərir. Biz cəmi 5 ilə yaxındır ki, de facto sülh şəraitində yaşayırıq. Biz döyüş meydanında qan tökərək, şəhidlər verərək şanlı qələbə qazanmışıq və bu qələbəni dünyanın ən mötəbər yeri olan Amerikanın Ağ Evində Amerika prezidentinin iştirakı ilə möhürləndik. Və beləliklə 30 il ərzində əsas vəzifəmiz olan ərazi bütövlüyümüzün bərpası və bütün dünya tərəfindən bunun qəbul edilməsi məsələsi öz həllini tapmışdır. Bugün isə bütün ölkə üzrə geniş quruculuq işləri aparılır, hər bir bölgədə inkişaf müşahidə olunur. Biz beynəlxalq mövqelərimizi böyük dərəcədə möhkəmləndirə bildik. Bugün Azərbaycana dünyada böyük hörmətlə yanaşırlar. Və təsadüfi deyil ki, dünyanın aparıcı beynəlxalq aktorları Azərbaycanla əməkdaşlıq etmək üçün müxtəlif təkliflər irəli sürürlər. Bizim xarici siyasətimiz çox şaxəlidir. Bir çox istiqamətlər üzrə uğurla bu siyasət aparılır. Biz bu il D8 beynəlxalq təşkilatına üzv olduq. Onu da bildirməliyəm ki, 8 böyük müsəlman ölkəsini birləşdirən və 30 ilə yaxın fəaliyyət göstərən bu təşkilatın ilk yeni üzvü məhz Azərbaycan olmuşdur. Yəni, bu ölkələr tərəfindən bizə göstərilən hörmət və etimad göz qabağındadır. Biz bu il Orta Asiya ölkələrinin Məşvərət Şurasının tam hüquqlu üzvü seçildik. Bu da hesab edirəm ki, tarixi nailiyyətdir. Çünki coğrafi nöqteyi nəzərdən biz Cənubi Qafqazda yerləşirik. Ancaq Orta Asiya ölkələrinin Məşvərət Şurasına yekdilliklə tam hüquqlu üzv seçilməyimiz bizim həm bu ölkələrlə səmimi münasibətlərimizdən xəbər verir, həm də ki, Azərbaycanın bugün nə qədər önəmli ölkə olmasını əyani şəkildə göstərir. Bu il ölkəmizdə bir çox mötəbər beynəlxalq tədbir keçirilmişdir. Bunların arasında xüsusilə işğaldan azad edilmiş Xankəndidə Eko zirvə görüşünü qeyd etməliyəm. Qəbələdə Türk Dövlətləri Təşkilatının zirvə görüşü də bir daha bizim aləmiz olan Türk dünyasının birləşməsi istiqamətində önəmli addım olmuşdur. Bir çox beynəlxalq təşkilatlarla sıx əlaqələrimiz bizim maraqlarımıza uyğundur. Biz hər zaman bərabər hüquqlu tərəfdaşlığın tərəfdarı olmuşuq. Biz heç vaxt imkan verməmişik ki, kimsə bizim işimizə qarışsın, kimsə bizə nəyisə diktə etsin, kimsə bizə yuxarıdan aşağı baxsın. Biz müqavimət göstərmişik. Biz ciddi iradəmizi ortaya qoymuşuq. Heç kimin qarşısında baş əyməmişik və heç kimə imkan verməmişik və verməyəcəyik ki, bizim işimizə qarışsın. Və tədricən hər kəs görür ki, belə cəhdlərin sayı da kəskin azaldı. Çünki bunun heç bir mənası yoxdur.
bizə təzyiq etmək üçün heç kimin əlində heç bir vasitə yoxdur. Bizim güclü siyasi iradəmiz, xalq iqtidar birliyi, hərbi gücümüz, iqtisadi potensialımız, enerji siyasətimiz, nəqliyyat imkanlarımız və digər amillər bizi o qədər gücləndirib ki, heç kim bizə öz iradəsini diktə edə bilməz. İqtisadi inkişafa gəldikdə bu il əldə edilmiş uğurlarla biz fəxr edə bilərik. Bizim valyuta ehtiyatlarımız tarixi rekord həddə çatıb, 80 milyard dollardan artıqdır. Bizim xarici borcumuz daha da aşağı düşüb. Bugün ümumi daxili məhsulumuzun cəmi 6,3%-ni təşkil edir. Bir halda ki, bəzi inkişaf etmiş ölkələrdə bu rəqəm 100%-dir, ondan da çoxdur. Bizim valyuta ehtiyatlarımız xarici borcumuzu 16 dəfə üstəliyir və təsadüfi deyil ki, dünyanın aparıcı reyting agentlikləri Azərbaycanın kredit reytingini qaldırıblar. İnvestisiya reytingi, müsbət reytingi səviyyəsinə qaldırıblar. Biz böyük qayıdış proqramını uğurla icra edirik və bugün işğaldan azad edilmiş ərazilərdə böyük quruculuq işləri aparılır və artıq 70 minə yaxın insan orada yaşayır, çalışır, təhsil alır. 32 kənd, qəsəbə və şəhərdə keçmiş köçkünlər yerləşiblər və onlar üçün ən gözəl şərait yaradılmışdır. Bugün eyni zamanda dünya Azərbaycanlılarının həmrəylik günüdür. Bu münasibətlə dünyada yaşayan bütün Azərbaycanlıları ürəkdən təbrik etmək istəyirəm. Onlar bilməlidirlər və bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanıb. 2025-ci ildə olan bəzi hadisələr bir daha göstərdi ki, hər bir Azərbaycanlının hansı ölkədə yaşamasından asılı olmayaraq taleyi bizim üçün qiymətlidir, önəmlidir. Və bizi Azərbaycanlıları ortaq tarix, dilimiz, köklərimiz, mədəniyyətimiz birləşdirir. Və hansı ölkədə Azərbaycanlılar yaşamalarından asılı olmayaraq, onlar bilirlər və bilməlidirlər ki, onların ana vətəni müstəqil Azərbaycan dövlətidir. Əziz həmvətənlər, mən sizi bir daha Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Yeni il bayramı münasibəti ilə təbrik etmək istəyirəm. Dünyada yaşayan bütün Azərbaycanlılara, Azərbaycan vətəndaşlarına sülh, əmin-amanlıq, xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun.